Ermənistanla Rusiya arasındakı münasibətlər bu günlərdə kəskin şəkildə gərginləşib. İş adamı Samvel Karapetyanın həbsindən tutmuş, Ermənistanın elektrik şəbəkələrinin milliləşdirilməsinə qədər addımlar Moskva ilə İrəvan arasında ciddi gərginlik yaradır. Rusiya İrəvanın Avro-Atlantik xəttinə yaxınlaşmasından narahatdır və Paşinyan hökumətinə təzyiqləri artırır. Ekspertlər bildirir ki, Kremlin ölkədəki nüfuzunu qorumaq üçün müxtəlif vasitələrə əl atması gözlənilir. İrəvan isə alternativ dəstək axtarışlarını davam etdirir. Ermənistanın Rusiya ilə münasibətləri son illərin ən gərgin dövrünü yaşayır. Erməni kilsəsi və keşişlərlə bağlı vəziyyət də gərginliyi artırır. Bu günlərdə isə İstintaq Komitəsi həbs olunan iş adamı Samvel Karapetyana məxsus Taşir qrupunun ofisində axtarışlar aparıb. Bununla yanaşı Ermənistan parlamenti Karapetyanın sahibi olduğu Ermənistan elektrik şəbəkələrinin milliləşdirilməsi ilə bağlı qanun layihəsini birinci oxunuşda qəbul edib. Bu hadisələrin fonunda Rusiyadan Ermənistana təzyiqlər də güclənib. Moskva Karapetyanın həbsi, keşişlərin saxlanılması və Ararat Mirzoyanın Rusiya daxili işlərimizə qarışmamalıdır bəyanatından xeyli məyus olub. Üstəlik Ermənistanın Avro-Atlantik inteqrasiya kursu Moskvanı hər gün narahat edir. Ekspertlər hesab edir ki, Rusiya Paşinyan hakimiyyətini devirmək üçün hər yola əl atır. Lakin bunun uğurla nəticələnəcəyi görünmür. Rusiya Ermənistanda müəyyən sabotajlara əl atacaq. Çünki elektrik enerji resurslarının bir hissəsi onların əlindədir. Rusiyanın təsir etmək imkanı güclüdür. Düz açıq şəkildə gömrüdəki 102-ci hərbi bazadan istifadə etməyəcək, amma müxalifəti silahlandırmaq imkanları genişdir. Elə bu günlərdə Ermənistan xüsusi xidmət orqanı rəhbərinin dəyişdirilməsi yəqin ki, bu məsələlərə xidmət edir ki, daha ciddi nəzarət olsun və həm kümrüdə silahların əllərə verilib silahlı qiyama xalqı qaldırmaq cəhdlərinin qarşısı alınsın. Ermənistanda Rusiya telekanallarının yayımının dayandırılması da gündəmə gəlib. İrəvan bunu Moskvanın media vasitəsilə Ermənistanın daxili işlərinə müdaxiləsi ilə əsaslandırır. Məsələ ondadır ki, bu televiziya yayımlarının cəmiyyətə, ictimai rəyə müəyyən təsirləri ola bilər. Amma eyni zamanda o da məlumdur ki, ödənişli kanallar var. Cəmiyyət bu məlumatları onsuz da əldə edə biləcək. Ona görə də bunun doğru və ya yanlış olduğunu artıq xalq özü müəyyən edəcək. Təbii ki, Moskva bu bölgəyə daim təsir göstərib. Ermənistan keçmiş Sovet Respublikaları arasında ən kiçiyi idi. Bu məsələdə sadəcə Moldova ilə müqayisə oluna bilər. Lakin heç kim bu regiondakı nüfuz zonasını itirmək istəmir. Nə Rusiya, nə də Qərb. Ekspertlərin fikrincə, Ermənistan indi yeni müttəfiqlər axtarışındadır. İrəvan Qərblə daha yaxın təmaslar qurmağa davam edəcək. Bu yaxınlıq isə Rusiya üçün Cənubi Qafqazda mövqelərini itirməsi deməkdir. Üstəlik Ermənistanda anti-Rusiya meyillərinin artması ilə Moskva bu ölkəyə təzyiq imkanlarını düşünür. Lakin bu təzyiqlər Paşinyanın hakimiyyətdən getməsinə gətirib çıxarmayacaq.